istəyirik. Biraz danışaq. Keçmişdən haradasa nənələrin elədiyi. Bax, soyuq aylar artıq dekabr ayıdır, qış ayını yaşır. Və soyuq havanın ən əvəz olunmaz geyim nümunələri hansılardır? Yun və yun məlumatları gəldim bundan, yundan hazırlanmış. Papa, şərf, əlcək, bəli, sənin söylədiyin gibi yundan toxunan. Yun allergiyan yoxdur ki, mənim şəxsən var. Yox, allergiyam yoxdur. Təkcə yundan yoxdur, xoşbəxtlikdəyin, qalan hər şeyə var. Xoşbəxt insansan, çünki qış aylarında mən ən çox əziyyət çəkirəm o yun iplərdən, saplardan hazırlanan məhz geyimlər. Elə söylədiyimiz kimi, həm geyimlər, hətta çantaları belə toxuyurlar. Yundan hazırlayırlar. Amma bunu toxumaq üçün gərək istedad, səbr və texnikanı biləsən, bilməyənlər və yaxud da ilham almaq istəyənlər üçün növbəti sujet düşünürəm ki, yaxşı bir təkan olacaq. Faydalı olur, baxaq. Qış mövsümündə isti geyimlərə, xüsusilə də papaq, əlcək, corablara ehtiyac duyuruq. Nəzrin xanım da 2 ildir belə geyim nümunələri toxumaqla məşğuldur. Turizm ixtisası üzrə təhsil alsa da, ailəsindən gələn maraq sayəsində bir-birindən gözəl, rəngbərəng geyimlər toxuyur. Toxuma prosesində əsasən mildən və milçədən istifadə edirik. Qış aylarında daha çox mil istifadə olunur. Toxunuşlarda isə üstünlüyü sadə naxışlardan yanadır. Sadəcə bəzən fərqli modellər yaratmaq üçün digər naxışlarda üstünlüyü veririk. Nəzrin xanım modelləri toxuyarkən rəng və sap baxımından həm öz fantaziyasını tətbiq edir, həm də qarşı tərəfin zövqünü nəzərə alır. Hazırlanma müddəti isə toxuculuq məhsullarından asılıdır. Bəziləri bir neçə saat ərsəyə gəlir, bəzilərinə isə aylarla vaxt sərf edilir. Sonradan problem yaranmasın deyə keyfiyyətli saplardan istifadə olunur. Əsasən yun qarışıq saplara üstünlük veririk. Rənglərində isə mövsümdən asılı olaraq dəyişir. Qış aylarında əsasən tünd rənglərdir, bej, qəhvəyi tonlarına üstünlük veririk. Yay aylarında isə digər məhsulların hazırlanmasında daha açıq rənglərə, rəngli saplara üstünlük veririk. Bu işə başlamaq və nəticəni görmək maraqlı prosesdir. Müsahibim gələcəkdə ətrafına toxucu xanımlar toplamağı planlaşdırır. Nəzrin xanımın ən böyük arzusu isə xalça toxumaqdır. Nigar Əliyeva, Müşfiq Qasımov, Telesəhər.